Milli Hidrometeorologiya Xidməti hava ilə bağlı əhaliyə ciddi xəbərdarlıq edir. Belə ki, iyulun 29-da Bakıda və Abşeron yarımadasında çox güclü şimal-qərb küləyi əsəcək. Temperatur gecə 20-24, gündüz 30-35 dərəcə olacaq. Atmosfer təzyiqi 759 mm civə sütunu təşkil edəcək. Çimərliklərdə suyun istiliyi 24-26 dərəcəyə çatacaq. Güclü küləklə əlaqədar Ekologiya və Təbii Sərvətlər Nazirliyi vətəndaşlara müraciət edərək sabah mümkün qədər dənizdə çimməməyi məsləhət görür. İyulun 29-da Azərbaycanın əksər rayonlarında, eləcə də Naxçıvan Muxtar Respublikasında hava yağmursuz keçəcək. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-26, gündüz 34-40 dərəcəyə çatacaq. Biz isə istənilən hava şəraitində hər birinizə xoş ovqat arzu edirik.